Həqiqətən də biz çox böyük zövq aldıq. Xüsusilə sizin oynamağınız, o əl hərəkətləriniz. İnşallah bugün də oynayarıq da. Nə olar ki? O biri siz əl hərəkətləri, barmaq hərəkətləri. Bax, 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 xanım da görsə, bax, göstərin onu. Görsə ki, əl hərəkətləri. O bir də Azərbaycanlılara aiddir. Bax, bax, bax. Profesional rəqqasiyyələr, bəli. Zalın yarısı rəqqasiymiş ki, xəbərimiz yoxdur.